Töxtang, töxtang, töxtang. Sizgə səvolun bu. Qur'an-ı Kerimdə qabr azabıdan saqlayıcı sura qaysa ekanligini bilirsizmi? Bilməsəniz, mən sizə qoduruşunu aytaman. Bundan oldu. Bu videonu köproq adamlar görüş üçün, köproq adamlar bu sura qaysa ekanligini bilib oluş üçün şu videoya like basın, pastdakı strelka belgisini sizə basıb, proçeni basın. Proçədə işitmə yox. Şunçakı videomuzu rəqqabçıq verədi. Qur'an-ı Kerimdə qabr azabıdan saqlayıcı sura bu. Mülk surası bölüb 300 ayətdir. Like basın, basın unutmayın. Salamat bəlin. Töxtang, töxtang, töxtang. Sizə səvolum bor. Peyğəmbərimiz Muhammad Mustafa sallallahu aleyhi ve sellemnin isimlərinin mənasını nəkanlığını biləsizmi? Bilməsəniz, mən hazır şunun mənasını aytaman. Ondan oldun. Kommentariyada sizə qaysı isimlərinin mənası qızıq? Şunu yazıb qaldırın. Peyğəmbərimiz Muhammad Mustafa sallallahu aleyhi ve sellemnin isimlərinin mənası maqtovga, olqışlarga sazovor degan mənanı bildirədi. Like olsun unutmayın. Salamat bəlin. Sizə səvolum bu. Körə olasızmı? Gəpərə olasızmı? His qıla olasızmı? Nəfəs ola olasızmı? Eşitə olasızmı? Yürə olasızmı? Endi alhamdülillah deyin. Sağ olun. Sizə səvolum bu. Peyğəmbərimiz Muhammad Mustafa sallallahu aleyhi ve sellemdən keyingi birinci səhabə Abu Bakr isminin mənasını nəkanlığını biləsizmi? Bilməsəniz, mən sizə hazır şunu aytaman. Kommentariyada ham Abu Bakr isminin mənasını söyləşibdi. Ondan oldu, bu videonu köproq adamlar görüş üçün, köproq adamlar Abu Bakr isminin mənasını bilib oluş üçün şu videoya like basın və pastdakı strelka belgisini sizə basıb, proçeni basın. Proçədə işitmə yox, şunçakı videomuzu rəqqabçıq verədi. Abu Bakr isminin mənası aybsiz, günahsız, rostgöyünün otası. Bazılar Abu Bakr isminin mənasını Tonginin otası, yok Ali'nin otası hem de bizi okulaydılar. Kommentariyada sizce kaç isimlerinin mənası kızı? Şunu yazıp kaldırın. Like basın unutmayın. Salamat verin. Mevla ya qadına mət uyun ve teyakkabat eyvan uyun. Dünyanın yarını egallagan bu vokalonimiz Amir Temur bilan bo'lib o'tgan qiziqarli voqea. Siz bu voqeani bilmasangiz kerak. Videoni boshlashdan oldin kommentariyada yoshingizni yozib qoldiring. Bir kuni Amir Temurning oldiga dong'itar olgan folbin keladi. U Amir Temurga "Men sening kelajagingni aytib beraman" deydi. Shunda Amir Temur vazirlarga folbinni qattiq jazolang deydi. Folbinni qattiq jazolashadi. Shunda vazirlar Amir Temurdan so'rashadi. Shohim, nega bu folbinni qattiq jazoladingiz deb. Shunda Amir Temur javob beradi. Bu folbin o'zining kelajagini bilganida bu yerga kelmasdi. Mening kelajagimni qaydan bilsin deb javob beradi. Video yoqqan bo'lsa like bosing. Ko'proq odam ko'rsin. Sizlar bilan ibrat chuqur atib keldi. Sog' bo'ling.